Zaqatala da 2 minik avtomobili toqquşub, hadisə nəticəsində 3 nəfər xəsarət alıb. Belə ki, hərəkətdə olan Mercedes və Mazda markalı minik avtomobillərin toqquşması nəticəsində rayonun Yuxarı Talla kənd sakinləri 1980-ci il təvəllüdlü Samirə Qurbanova, onun həmyaşıdı Niyazi Əfəndiyev və Zaqatala şəhər sakini 1987-ci il təvəllüdlü Nərgiz Teymurxanova aldıqları müxtəlif dərəcəli bədən xəsarətləri ilə Zaqatala rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər yaralılardan Niyazi Əfəndiyev və Nərgiz Teymurxanovanın xəsarətləri yüngül olduğundan onlara ilkin yardım göstərildikdən sonra ambulatoriya müalicə almaq şərti ilə evə buraxılıblar.